İndi isə hər günün əsas buraxılışında həmkarım Elvin Baskallının təqdimatında izləyəcəyiniz xəbərlərin qısa anonsuna nəzər salaq. Bakının hansı küçələri gecə ilə gündüzü səhv saldı? Günün günorta çağı, paytaxtdakı ışıqlar niyə yanır? Bacısının keçmiş ərini bıçaqladı və dərhal da görün nəyə peşman oldu. Peşmanam ki, öldürməyə gəlmişdim. Hansı küçədə yaşayanlar yaz aylarında da uzunboğaz çəkmə geyir. Burada yaşayan sakinlər bu yolu fəth etmək üçün mənim kimi uzunboğaz çəkmə geyinməlidirlər.